Heydər Əliyev prospektinə 100-150 metr məsafədə ümumi sahəsi 75 kvadrat olan 3 otaqlı evin bu günə nağd qiyməti 52.000 manat. Hazır qurulu, kombili, mətbəx mebelli hazır bir evdir. 3 otaq 52.000 manat. 5 nömrəli məktəbə yaxın, prospekt yola 100-150 metr məsafədə. Gedirik həmən evin çəkilişinə. Dəyərli dostlar, nəzərinizə çatdırmaq istərdim ki, əmlak sahəsində işlərinizi rahat və sürətli şəkildə həll etmək istəyirsinizsə, əlaqə saxlayan bu sahə üzrə peşəkar və təcrübəli əməkdaşlarımız var ki, sizlərə canla başla xidmət göstərməyə hazırıq. Əlavə vaxt keçisinə düşmək istəmirsə, əlavə xərclərin yaranmaması üçün, əlavə get-gələ düşməmək üçün, bir sözlə problemlərdən uzaq olmaq üçün əlaqə saxlayın, işlərini qısa müddət ərzində həll edək. Necə ki, bunu bizimlə iş görən dostlarımız çox yaxşı bilir. Gedək, həmin evdən çəkilişə davam edək. Söhbət baxın bu evdən gedir. Gəldik, çatdıq sözü gedən həmən o evə ki, bugünkü gündə 5 nömrəli məktəbə yaxın, prospekt yoldan 150-200 metr məsafədə sizlər üçün təklif olunur. Qiymət də ki 52.000 manatdır. 52.000 manat hal-hazırda deyərdim ki, 2 otaqlı evlərin qiymətidir bu ərazidə. Demək, baxın, bura əsas giriş qapısıdır. Əsas qapıdan evə daxil olduqda bizi bu formada ilk öncə dəhliz sahəsi ilə tanış olaq, tələsməyək. Baxın, bu formada dəhliz sahəsi var. Soldan, sağdan indi fərqi yoxdur. Başlayaq bir-bir tanış olmağa. Sanitar qovşağıdır. Ərazidə qaz, su, işıq, bütün kommunallar fasiləsizdir. Mərkəz kanalizasiya sisteminə qoşulub. Mətbəx sal bir yerdə nəzərdə tutulub. Keçirik digər otaqlarla tanış olmağa. Kürsülüdür, qoşadaşdır, prospekt yola yaxındır. Hər dəfə bu suallar bizlərə ünvanlanır. Bu sualların da cavabını elə ilk başda qeyd edirəm ki, biləsiniz ki, tam sizə uyğun bir evdir. Həyəti də var, kiçik bir həyəti də var, çardaqlı, navesli həyəti var, kombi sistemi var, mətbəx mebeli var, su çəni var. Halbuki bu ərazidə su, qaz, işıq, bütün kommunallar fasiləsizdir. Qiymət 52.000 manatdır. Bugün yenə real alan dostlarımız gəlsin. Qiymət məsələsi ev sahibi ilə danışıq əsnasında müzakirə edilə bilər. Sağ olun, salamat qalın.